Selamun aleyküm. Siyasete bulaşmış insanlar Azerbaycan'ın son sentyabrda geçirdiği hərbi əməliyyatları dəyərsizləşdirmək üçün, gözdən salmaq üçün bu əməliyyatlar nəyə lazım idi, niyə bir şəhid verdik deyə ittihamlar edirlər. Şəhidlərə Allah rəhmət eləsin. Hərbi yolunu seçmiş hər bir kəsin ən son, ən üstün arzuladığı, yetişə biləcəyi ən üstün məqam şəhidlikdir. Bir mücahidin, bir haqq yolunda gedən bir insanın, üstəlik də hərbi yolda gedən insanın şəhidlikdən üstün bir məqamı bir müsəlman aləmində olmamalıdır. Bu mənim düşüncəmdir. Bir dindar qardaşımın da sualı ki, burada şəhid olan hərbiçilərimiz erməni ərazisinə keçibdir. Keçibsə, onda bu haqsızlıq deyilmi deyə bir sual verdi. Özü də çox həyəcanlı olaraq. Elə ona da, elə maraqlanan insanlar üçün də bu videonu hazırlayıram ki, anlayaq. Gördüyümüz sarı xətt Azərbaycanla Ermənistan arasında olan sərhəd. 30 ildir bütün gördüyünüz ərazilər, Laçın ərazisi, Kəlbəcər ərazisi, Alagöllər ərazisi, bunların hamısı erməni işğalındaydı. 92-ci illərdən, 93-cü illərdən bu yana. 2020-ci ildə bu yerləri geri qaytarıldı. Yəni, ermənilər təslim oldu və bu yerlərdən geri çəkildilər. Çox çətin ərazilərdi, dağlıq ərazilərdi və sərhəddin tam sıfır nöqtəsinə kimi geri çəkildi. Geri çəkilərək, erməni ordusu sərhəddin sıfır nöqtəsində yerləşən ən üstün strateji yerlərdə özlərinə hərbi səngərlər, postlar bərk edilmiş hərbi mövqelər qurdular. Məsəl üçün, bu Cermuq deyilən isti su ərazisidir və onun yaxınında Sərçəli dağ deyilən dağ var. Tam onun 3433 metr dikində hərbi post qurdular. Gördüyünüz bütün ərazilər həmin yerdə müşahidə olunur. Lazım olarsa gözlə hər bir nöqtə, uçan, gəzən, hər bir şey nəzarətdə olunub bir hədəf kimi istifadə oluna bilir. Eləcə də həmin sərhəd boyu Sovetlər, Ruslar elə bir sərhəd sızıblar ki, sərhədi tam dik dağların üstündən keçirir. Ondan biraz aşağı gələriksə daha bir yüksək dağdır, 3400 metr. Biraz gələr isə yenə bir yüksək dağdır, 3200 metr. Biraz yeni gələr isə yenə yüksək bir dağ qayadır, 3200 metr. Və beləliklə, bütün bu sərhədi qayalıqlarla keçirdiyinə görə və ermənilər də geri çəkilən vaxtı bu qayalıqların, bu dağların ən yüksək yerlərində hərbi postlarını qurduqlarına görə bütün bizim Laçın Kəlbəcər ərazimiz nəzarətlərindən onu anlamaq lazımdır ki, burada əlində silahlı bir təyyarə, vertolyota qarşı bir silahı olan bir erməni bu dağın üstündə durursa, 5-6 kilometr, bəlkə də daha uzaq məsafədə heç bir bizim uçan təyyarə və vertolyotumuz burada uça bilməz. Yəni, uçsa da çox təhlükədədir. Vurulmaq ehtimalı çoxdur. Məsələn, bir yaralı mı, bir kömək mi gəlmək üçün oradan helikopter buraya yaxınlaşa bilmir. Ən azından bu qədər zərər verə biləcək vizual görüntülərin belə bir effekti var. Ermənilər burada qurduqları postun bəzilərini mən sizə göstərim. Həmin sıfır nöqtəsində, çünki elə bir zamana gəlmişik deyilən sözlərin heç bir dəyəri yoxdur. Onu bir görüntü ilə sübut etmişsənsə, fake xəritəsi çox gec-gec dəyişdiyinə görə az yerlərdə yeni şəkillər tapmaq olur. Və o bəzi şəkillərin də mən burada tapmışam, onları sizə göstərim. Baxın, bu həmin geri çəkilən ermənilərin tam dağın şiş yerində, hətta Azərbaycan ərazisində qurduğu postu səngərdir və davamlı sürətdə bizim əraziyi nəzarətdə saxlayır. Bu yerdə yenə də həmin Cermuq ərazisində, İsti su ərazisində yenə bizim ərazidə səngərdir, ən yüksək dağların başıdır, yəni Azərbaycanın bu ərazilərini nəzarətə saxlayır. Bu yerdə yenə həmçinin ən yüksək dağ ərazisidir və sıfır nöqtəsində Azərbaycan tərəfində belə səngər saxlayır. Bu nə deməkdir? Ermənilər deyə bilər ki, biz öz ərazimizdə post saxlayırıq. Ancaq ki, öz ərazisində silahlı qüvvə saxlayırsa, bizim bu yerlərə ən azı 1-2 kilometr yaxın gəlmək çox təhlükəlidir. Yəni, torpaqlarımızın 2 kilometri erməninin işğalındadır deməkdir burada. Erməni irəli gəlməsə də, ancaq biz də o yerlərdən heç cür istifadə edə bilmirik. Bu yerlərdə göllər var, bu yerlərdə ərazilər var, bu yerlərdə bəlkəm də qızıl, bəlkəm də başqa-başqa yataqlar var. Nəyə görə erməninin təsiri altında qalmalıdır? Nəyə görə davamlı sürətdə biz burada qorxu içində ermənilərin qarşısında qalmalıyıq? Ona görə bu yerlərin azad olunması həm dünyəvi baxımından çox önəmlidir, həm hərbi baxımından çox önəmlidir, həm də dini baxımından
Qatı dindarlar biz görəsən başqasının ərazisinə mi keçmiş itiyən dindar qardaşlarıma? Baxın, bu bizim ərazidir. Və şəhidlərimiz bu ərazilər üçün canlarından keçdilər. Vətəninin ən azından bu günlərdə şərti sovetin, kafir sovetin millətimizin başına keçirdiyi bu saxta sərhədlə belə-belə biz yenə də öz torpağımıza qarşı mübarizəyə qalxdıq. Demək istədiyim bu qədərdir. Bilmirəm fikrimi anlada bildimmi. Allah şəhidlərimizə rəhmət eləsin. Qəbirlərinə nurla dolsun. Qazilərimizə, xəstələrimizə, sıxıntı çəkib əziyyət çəkənlərə Allah şifa versin, kömək olsun. Bir də bir şeylər demək istəyirəm. 2020 müharibəsindən sonra qazi olan qardaşlarımız var, hansı ki psixoloji zərbələr aldılar. Düzdür, bədən yerindədir, ancaq şuur, beyin zədəlidir. Onlar zaman keçdikcə bir il, yarım il, il yarım özlərini intihar edirlər. Və dövlət də mütləq bu insanları sağaltmağa qadir deyilsə, heç olmasa bu insanların ölümündən sonra bunlara ən azından bir şəhid adı da verməsə, onların vətən üçün, canlarından keçdikləri üçün ailələrinə ən azından dövlət qayğısı, pensiyalar və başqa təminatlar etməlidirlər. Bu mənim düşüncəmdir. Və bu yerlərdə qar görürsünüzmü? Nə qədər qar olur. Elə yerlər var 3 metrə kimi bu ərazilər qar altında qalır. Ona görə ordumuz bu yerlərin önəmli strateji yerlərini götürməlidir ki, həm təbii şərait, həm də düşmana qarşı bir müdafiəmiz olsun. Hərbiçilərimiz burada itkin düşməsin. Hərbi xidmət çəkən əsgərlərimiz zulüm çəkməsin. Sağ olun, salamət qalın.